Bir saat əvvəl Azərbaycan Silahlı Qüvvələri düşmənin daha iki topunu və sursat dolu bir yük maşınını məhv edib. Bu barədə Kalibrin Telegram kanalı məlumat yayıb. Bildirilib ki, düşmənin daha iki hərbiçisi də zərərsizləşdirilib. Qeyd edək ki, Müdafiə Nazirliyinin bu saata olan açıqlamasına görə Ermənistan Silahlı Qüvvələrinin bölmələri atəşkəsin elan olunmasına baxmayaraq Azərbaycan-Ermənistan sərhəddinin Qarakilsə rayonunun Vahudi yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən ordumuzun Laçın rayonunun Əhmədli yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini artilleriya qurğularından istifadə edərək atəşə tutub.